Rusiya Federasiyasının prezidenti Vladimir Putin avqustun 18-də Azərbaycana dövlət səfərinə gəlib. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı Heydər Əliyev Beynəlxalq Aeroportunda Ali Qonağın şərəfinə fəxri qarovul dəstəsi düzülüb. Vladimir Putini havalimanında Azərbaycan Respublikası Baş Nazirinin birinci müavini Yaqub Eyyubov, Xarici İşlər Nazirinin müavini Samir Şərifov və digər rəsmi şəxslər qarşılayıblar.